Sizinlə hər zaman olduğu kimi Real TV-nin efirində bizim Barel verilişində görüşürük. Bu həftənin qəribə xəbəri havalarla bağlı idi. Bizdə olan xəbəri deyirəm. Həftə başlayandan soyuq hava kütlələrinin şimaldan, qərbdən Azərbaycanla daxil olacağı ilə bağlı məlumatlar yer alırdı. Bakıda isə xüsusi hazırlıq görülürdü. Belə olan hallarda artıq ənənəvi hala çevrildiyi kimi kommunal xidmət göstərən qurumlar bir-birinə artanca qüzləndirilmiş iş rejiminə keçdiklərini elan etdilər və Moskvada son 50 ilin qar yağışını yaşasa da Türkiyə öz deyimləri kimi Sibirya ab-havasında olsa da səhralar ortasında həm yaşıl görkəmdə olan İsrailə qar yağsa da AB-nın cənub ştatları arktik şaxtalarla üzləşsə də bizdə sakitlik oldu. Düzdür, qar dənəcikləri seyrettik, ancaq yerdə qar görmədik. Amma hidrometeoroloqlarımız bildirdilər ki, qışın sərt üzü hələ qarşıdadır. Fevralın 21-22-sində daha şiddətli gəlməyi proqnoz edilir. Gözləyək görək nə olur. Mənim qənaətim isə budur ki, əzəldən olan bir şeyi ki, dəyişdi, onu ha əlləş vuruş gətirib əvvəlki kimi yerinə qaytarmaq çətin işdir. Ancaq bu qış klimatik faktorlarına görə dünya üçün indiyənə qədər yaşanmamış sürprizlər gətirdi. Özü də həm qaza təsiri oldu, həm də neftə. Bunlar haqqında daha geniş danışacağam, çünki çox önem daşıyan məsələlərdir. Elə Azərbaycan da dünyanın inkişaf etmiş ölkələrinin baxışlarını fokuslaşdığı məsələlərə bu həftə verdiyi maraqlı mesajlarla gündəmdə oldu. Yox, söhbət Azərbaycanın yaşıl enerji strategiyasında yer alan bərpa olunan və alternativ enerji mənbələrindən getmir. Bu dəfə hidrogen enerjisi bazarında Azərbaycanın da olacağı dilə gətirildi. Və həftə başa çatar-çatmaz artıq məlum oldu ki, yanvar ayında Azərbaycan və Türkmenistanın qol qoyub işlənməsi haqqında razılıq əldə etdikləri. Xəzərin tən ortasındakı dostluq yatağında kimin payı nə qədərdir? Bütün bunların təfərratı haqqında bir qədər sonra. Hələlik isə xəbər axınına keçid edək. Görək başa vurduğumuz həftə ərzində neftimiz və qazımız ətrafında də ha hansı yadda qalan xəbərlər gündəmdə olub Azerlite markalı neftin bir barelinin qiyməti 64 dollar 70 sentə satılıb. Bazar iştirakçılarının verdikləri məlumata əsasən, əvvəlki partiya ilə müqayisədə Azərbaycan nefti 55 sent bahalaşıb. Azərbaycan öz neftini bu marka altında Subsa və Ceyhan limanlarından sif müqavilə şərtlərinə əsasında, yəni nəql etmə xərclərinə nəzərə alınmaqla satır. Bundan əlavə, Azərbaycan Rusiyanın Novorossiysk limanından öz neftini Yurus markası adı altında da bazarlara çıxarır. Türkmenistan prezidenti Qurbanqulu Berdimuhammedov bu gün Lukoil şirkətinin prezidenti Vahid Əlikbəyrovla görüşüb. Onlar neft-qaz sahəsində xüsusi ilə Xəzərdə tərəfdaşlıq imkanlarını müzakirə ediblər. Bu aspektdə bu yaxınlarda Azərbaycan ilə Türkmenistan arasında imzalanmış Xəzərdə dostluq yatağının karbonhidrogen resurslarının birgə kəşfiyyatı və işlənməsinə dair anlaşma memorandumunun əhəmiyyəti qeyd olunub, deyə Türkmenistan prezidenti mətbuat xidmətinin məlumatına bildirilir. Berdumohamedov Lukoil şirkətinin bu layihədə iştirak etməyə hazır olduğunu alqışlayıb, Əlikbərov Türkmənistan liderini tam əmin edib ki, şirkət dostluq yatağının uğurla işlənilməsi üçün səylərini əsirgəməyəcək deyə məlumatda qeyd olunur. Azərbaycanda günəş enerjisindən istehsalı azalıb. Bu haqqda Dövlət Statistika Komitəsinin yanvar ayı üzrə açıqlanan hesabatında bildirilir. Hesabata əsasən, ötən ay ərzində Azərbaycanda günəş enerjisi ilə işləyən stansiyalarda 2 milyon kilovat-saat istehsal əldə edilib. Bu 2020-ci ilin yanvar ayının göstəricisi ilə müqayisədə 9.1% azdır. Günəş panellərində hasilatın azalması hava şəraiti ilə əlaqəlidir. Belə ki, cari ilin yanvar ayı ötən ilin müvafiq dövrü ilə müqayisədə daha sərt keçib və günəşli günlərin sayı daha az olub. Həftənin baş xəbəri dünya miqyasında yaşanan iqlim dəyişmələrinin enerji daşıyıcılarının qiymətindəki təsirlərdir. Afrika səhrasına qar yağması bəlkə də adamı bu qədər təəccübləndirmir, nəinki Abşın neftlə zəngin Teksas, bir qism insanın isə Texas kimi adlandırdığı ştata artiq soyuqların gəlməsini görün yaşananları Bloomberg agentliyinin aparıcı enerji müxbiri Javier Blas necə təsvir edib. Qərbi Teksas markalı neftin ötən ilin aprelində qiymətinin mənfi 37 dollara düşdüyünü gördükdən sonra düşündüm ki, artıq heç nə məni dünyada heyrətləndirə bilməz. Ancaq ABŞ-in regional bazarında qaz tədarükünün spot qiymətlərini gördükdə anladım ki, yanılmışam. Oklahoma-da qaz qiymətləri 1000 kubmetr üçün 17.7000 dollara satılırdı və bu qiymət Arktik şaxtalar gəlməzdən öncək qiymətlərdən 10795 dəfə çox idi. Bəli, sizlər bəlkə də təsəvvürünüzə belə gətirmirsiniz. Ancaq 18 dərəcəyə dəq şaxtaların olması səbəbindən hasilat quyuları bu bazar ertəsindən dayanmağa başladı. Bu cənub şaftında fevral ayında temperatur ənənəvi halda bilirsiniz nə qədər olur? Müsbət 15-20 dərəcə arasında. Və birdən-birə iqlimin bu qədər dəyişməsi artıq dünən axşama Abşda gündəlik neft hasilatını 3.5 milyon barrelə qədər aşağı saldı. Səbəb sadə idi. Borular donmuşdu. Daha sonra neft emalının beşte bir hissəsi azaldı. Gündəlik qaz hasilatı isə 300 milyon kubmetr aşağı düşdü. Anormal soyuqlara görə elektrik stansiyaları lazımərcəmi də qaz ala bilmədilər və Ştatın gubernatoru enerji böhranını nəzərə alaraq ştatdan kənara qaz ixracının fevralın 21-inədək dayandırılması barədə göstəriş verdi. Nəticədə az keçmədi ki, qonşu Meksika enerji böhranı ilə üzləşdi. 4 milyon insan işıqsız qaldı. Abş Enerji İnformasiya Administrasiyasının açıqladığı məlumata görə isə ölkədə həftəlik neft ehtiyatları 7.3 milyon bareldən çox azaldı. Proqnozlara isə bundan təqribən 5 milyon barel aşağı göstəricinin üzərində qurulmuşdur. Belə olan halda neft irəliləyib, yeni dəhlizə keçməsin bəs nə eləsin? Belə də oldu. Dünən Brent markalı neftin bir barelinin qiyməti 65 dollar 50 sentə də yüksəldi. Düz bir il əvvəl həmin gün neft qiymətləri 57 dollardan aşağı qiymətə ticarət edilirdi. Bundan sonra neft bir qədər dəyərnə itirsə də, ancaq fevralın 1-dən 19-unaədək olan dövr üçün Brentin orta qiyməti 61 dollar 98 sent təşkil edib. Bəs bundan sonra neft qiymətləri hansı istiqamətdə hərəkətə meylli olacaq? Düzdür, neft qısa bir müddətə 65 həddini keçsə də öz mövqelərini qoruya bilmədi. Bu onun göstəricisidir ki, reallıqdan neft qiymətlərinin bu həddə qədər yüksəlməsi tələb və təklifdən deyil, emosional faktorlardan qaynaqlanırdı. Yəni bir tərəfdən Abış kimi dünyanın neft və qaz nəhənginin yaşadığı ekstremal şərait, digər tərəfdən də bazar iştirakçılarını kütləvi peyvəndləmə əməliyyatları üzərində pərvaslanması. Təbii ki, bu faktorlar yerbəyör olan kimi neftə qiymətlərində korektlər etməyə başlayacaq özü də böyük ehtimalla üzü aşağı. Çünki artıq 2 həftə sonra OPEC+ çərçivəsində toplantı keçiriləcək və aprelin 1-dən hasilatın artırılması ilə bağlı qərar veriləndən sonra bazar bu ab havaya köklənəcək. Artıq dünən Dow Jones ölkə səlahiyyətlərinin müşavirlərinə istinad edərək xəbər yaydı ki, Səudiyyə Ərəbistanı neft hasilatını artırmağı planlaşdırır. Neftin 65-dən düz aşağı getməsi də elə bundan qaynaqlanırdı. Axı yanvarda Səudiyyə Ərəbistanı qiymətləri dəstəkləmək üçün könüllü olaraq fevral-mart aylarında neft hasilatını gündə 1 milyon barel azaltmaqla qərar vermişdi. İndi neftin 60+ səviyyəsi Ərriyadın ixtisarları artımı ilə əvəzləməyə sövq edir. Buna görə də hazırda mətbuatda Abşından tutmuş Rusiyaya qədər istər enerji sektorunun səlahiyyətli nümayəndələri olsun, istərsə də şirkət rəhbərləri, əksəriyyətinin neftin bundan sonra 45-60 təhlilində ticarət ediləcəyinə dair proqnozlarına rast gələ bilərik. Niyə onlar üz aşağı qiymətlərə meyllidirlər? İş burasındadır ki, neft bazarında hazırda bu və ya digər səbəblərdən bir il ərzində itirdiyi qiymətləri hələ ki bərpa edə bilib. Ancaq dünya iqtisadiyyatı COVID-19 pandemiyası zamanı üzləşdiyi çökmənin nəticələrini bərpa edə bilməyə baxıb və cari ildə bunun əldə ediləcəyinə şübhə edənlər daha çoxdur. İqtisadiyyatın stabilləşməsini əsasən 2022-ci ildə gözləyirlər. Bu səbəbdən də neftin indiki qiyməti qızdırılmış adlandırılır. Onun stabil mərhələyə qədəm qoyması isə tələb və təklif arasında tarazlıq bərpa olundandan sonra əldə ediləcək. Azərbaycana gəldikdə isə neftin ilin əvvəlindən proqnoz göstəricilərini xeyli üstələməsi ölkəmizin gəlirlərinin artımına dəlalət edən amildir. Nəzərə alsaq ki, bu il həm də neft və kondensat hasilatımızda artım müşahidə ediləcək, onda ötən il 4.3% eniş nümayiş etdirən ölkə iqtisadiyyatının V formatlı dirçəlişi üçün hökumətin əlində yaxşı imkanlar yaranır. Dünya Bankının fevral hesabatında bildirilir ki, bu ilin yanvar ayında Azərbaycan da xarici valyutaya tələbatın artmasına baxmayaraq manatın dollara qarşı məzənnəsi 1.7 göstəricisini qoruyub saxlayıb. Dövlət Neftfondu yanvar ayında 645 milyon ABŞ dolları, yəni ötən ilin müvafiq dövrü ilə müqayisədə məbləğin 2 mislindən artıq və aylıq limitdən 8% artıq valyuta sahib deyə hesabatda göstərilir. Bununla yanaşı, NEF fondunun valyuta aktivlərinin 2019-cu ilin sonundaki kimi cari il yanvar ayının sonunda da sabit olaraq 43,6 milyard ABŞ dolları səviyyəsində qaldığı diqqətə çatdırılır. Yəni əsas odur ki, fondun ehtiyatları azalma nümunəiş etdirmir. NEF qiymətlərinin yüksək qiyməti Azərbaycan üçün həmçinin yeni imkanlar açır ki, Xəzərdə olan yataqların ehtiyatlarını işləyərək bazara çıxarsın fevralın 18-də Milli Məclisin Təbiət Ehtiyatlar, Energetika və Ekologiya və İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq komitələrinin birgə onlayn iclası keçirilib. İclasda Azərbaycan və Türkmenistan arasında yanvarın 21-də imzalanmış Azərbaycan hökuməti ilə Türkmenistan hökuməti arasında Xəzər dənizində dostluq yatağının karbohidrogen resurslarının birgə kəşfiyyatı, işlənməsi və mənimsənilməsi haqqında Anlaşma memorandumunun təsdiq edilməsi ilə bağlı Azərbaycan Respublikasının qanun layihəsinin təfərrüatları açıqlandı. Axıbətdə imzalanan sənəd hökumətlər arası xarakter daşıdığından onun ölkə parlamentində təsdiqi vacibdir ki, sonradan onun əsasında digər işlərə start verilsin. Qanun layihəsinə əsasən tərəflər Dostluq yatağının birgə işlənməsi məqsədi ilə həmin yatağın coğrafi koordinatlarını müəyyən edəcəklər. Dostluq yatağının karbonhidrogen resursları tərəflər arasında 30% Azərbaycana, 70% Türkmənistana nisbətində bölüşdürüləcək. Bax, burada diqqətli tamaşaçı soruşa bilər ki, bu necə dostluqdur ki, birinin payı digərindən düz 2 tam 133 dəfə çoxdur. Məgər bölüşdürülməmiş yatağı öz tərəfinə bu fayda çəkmək bizə xeyirdirmi? Məsələyə statistik yanaşsaq belə görünür. Ancaq onu dəyərə çevirsək, məncə elə yarı bayarı olasıdır. Necə? Yatağın işlənməsinə çəkilən xərclərin mülkiyyətinə məsələn Azərbaycan layihədən maksimum dərəcədə faydalanmaq imkanında olacaq. Çünki istər hasilat platformasının tikintisində, istər onun dayaq bloklarının quraşdırılmasında, istər sualtı infrastrukturun yaradılmasında və quyuların qazılmasından tutmuş onlara xidmət göstərilməsi hamısı Azərbaycan Dövlət Neft şirkəti qurumlarının və törəmə şirkətlərinin podratçı qismində işlərə cəlb olunması ilə reallaşmalıdır. Bundan əlavə Dostluq yatağından çıxarılan və beynəlxalq bazarlara ixrac üçün nəzərdə tutulmuş karbohidrogen resurslarının daşınması da Azərbaycanın mövcud olan infrastrukturları vasitəsilə həyata keçiriləcək ki, bu da ölkəmiz üçün əlavə qazanç maddəsi olacaq. Bəs parlamentin təsdiqindən sonra layihə üzrə hansı işlər həyata keçirilməlidir ki, dostluqda praktiki işlərə başlamaq mümkün olsun? Verilən məlumata görə bundan sonra tərəflər arasında əməkdaşlığı tənzimləyəcək hökumətlər arası saziş imzalanacaq. Hökumətlər arası sazişin işlənib hazırlanması və reallaşdırılması məqsədi ilə tərəflər birgə işçi qrup yaradırlar. Birgə işçi qrupun tərkibinə daxil olacaq tərəflərin nümayəndələri barədə diplomatik kanallar vasitəsilə bir-birini məlumatlandırılacaq. Birgə işçi qrupu mümkün qısa müddət ərzində hökumətlər arası sazişin layihəsini hazırlayıb reallaşdırmalıdır. Qeyd etdim ki, bu yatağın Türkmənistanla birgə işlənməsi Azərbaycan üçün yeni imkanlar açır. Ən azından TAP kəmərinin genişləndirilməsi zamanı Avropanın qoyduğu şərtlərə müvafiq olaraq digər mənbələrdən də burada qaz olmalıdır. Şoqarın sərmayələr və marketinq üzrə vitse-prezidenti İlşad Nəsirov Atlantic Council tərəfindən təşkil olunmuş vebinarda bu məsələyə toxunub və bildirib ki, gələcəkdə Türkmen Mavi yanacağının Cənub Qaz dəhlizi ilə ixracı mümkündür. Elə bu yerdə Nəsirov dostluq yatağından söhbət açıb, Bakı və Aşgabadın neft-qaz sahəsində böyük bir irəlləyiş əldə etdiyini və gələcəkdə daha da genişləndiriləcəyini vurğulayıb. İndi görürsünüzmü? Bizim dostluğumuz nə qədər uzaqlara hədəflənmiş bir layihədir. Avropa isə getdikcə ekoloji standartları sərtləşdirir. Bunun əsas səbəbi isə iqlim dəyişmələrinin təsirlərinin azaldılmasıdır. Bu baxımdan Avropa İttifaqı 2030-cu ilədək neft qaz idxalını 25% azaltmağı qarşıya məqsəd qoyub və hazırlaşır ki, 2022-ci ildə karbon vergisi tətbiq etsin. Yəni dövlətlər Avropaya məhsul və xammal göndərən zaman onun tərkibindəki karbonun miqdarı müəyyənləşdiriləcək və buna müvafiq əlavə vergi tutulacaq. Əldə edilən gəlirlər isə sizcə hara xərclənəcək? Hidrogen enerjisinə. Avropa Enerji Komissarı Kadre Simpson artıq Avropa Birliyinin qazdan hidrogenə necə keçəcəyini də izah edib. Onun sözlərinə görə 2030-cu ilədirək hidrogen enerjisinin Avropadakı tətbiqinə 65 milyard avro sərmayə qoyulması planlaşdırılır. Bizim isə Avropada ən böyük qaz idxalçımız Avropa İttifaqının üzvü İtaliyadır. Hökmətimiz yaşıl olacaq. Bu sözlərlə İtaliyanın yeni baş naziri Mario Draghi 13 fevralda hakimiyyətə başlanmasını elan etmişdi. Apennin yarımadasında inanırlar ki, bundan sonraki siyasət daha az kömür istehsalı, neftin azaldılması və gələcəkdə isə qazdan imtina edilməsi üzərində olacaq. Çünki İtaliya kimi ölkə üçün başqa çıxış da yoxdur. Apreldə İtaliya iqtisadiyyatının bərpası üçün bir plan təqdim etməli və Avropa Birliyindən 200 milyard avro yardım almaq üçün bu barədə Brüssellə razılaşma əldə edilməlidir. Bu vəsaitlərin xərclənməsi şərtləri əvvəlcədən müəyyənləşdirilib. Bunların 37 faizi, yəni 74 milyard avrosu yaşıl keçidin təmin edilməsinə yönəldilməlidir qeyd etmək istəyirəm ki, Azərbaycan artıq bizim qazın gələcəkdə hidrogenlə əvəzlənməsi məsələlərini də araşdırır. Socarın vitse prezidenti Elşad Nəsirovun açıqlamasına görə, Tanab qaz kəmərinin ötürmə gücünün 20 faizi əlavə sərmayə qoyuluşu olmadan Avropaya hidrogen nəqli üçün istifadə edilə bilər və buradaca əlavə edir ki, Azərbaycan hidrogenin bir yeni enerji daşıyıcısı kimi əldə edilməsi texnologiyalarını BP şirkəti eləcə də Almaniya və Yaponya şirkətləri ilə müzakirə edir. Qeyd edim ki, bu ideya reallaşsa Azərbaycanın orta və uzaq perspektivdə Avropa üçün önəmi kifayət qədər artmış olacaq. İndi başa düşürsünüzmü? Azərbaycan prezidenti İlham Əliyev son zamanlar diqqətini nədən? Azərbaycan enerjisinin yaşıllaşdırılması üzərində cəmləyib. Andan avə enerji ölkəsi olan Azərbaycanın yeni imici isə Qarabağda işğaldan azad edilmiş ərazilərimizin bərpası zamanı gerçəkləşdiriləcək. Artıq bu yöndə addımlar da atılır. Laçın rayonunun Güləbir kəndində gücü 8 meqavat olan kiçik su elektrik stansiyasının açılışı zamanı prezident İlham Əliyev bildirib ki, Laçında 5 ədəd, Kəlbəcərdədə isə suyun enerjisini elektrikə çevirən 12 stansiya qurulacaq. Yalnız Kəlbəcər və Laçın rayonlarında bərpa ediləcək stansiyaların generasiya gücü 120 meqavata çatdırılacaq. İlham Əliyev bərpa olunan enerji mənbələrinin bu bölgədə çox böyük potensialını vurğulayıb və əlavə edib ki, onların arasında ən böyük potensiala 120 meqavat gücə malik Xudaferin və Qız Qalası suelektrik stansiyalarıdır. 240 meqavat güc bilirsinizmi nədir? Mingə çevir səs kimi nəhəng bir enerji obyektinin gücü 424 meqavatdır və onun sayəsində nə qədər sənaye və mülki obyektlərin enerji təchizatı həyata keçirilir. Bu baxımdan azad edilmiş torpaqlarımızın yaşıl enerji zonası olması heç kəsdə şübhə doğurmamalı və qərbdə də Azərbaycanın yaşıllaşmaq meyllərini əməlimizlə sübut etməliyik. Burada isə mənə ayrılan vaxt başa çatır. Gələn həftə eyni zamanda, eyni məkanda görüşmək ümidi ilə.